Aziz tamaşaçılar, bu Mirak Medya abone olmayı unutmayın. Salam, hoş gördük. Demek benim müraciətim cənab prezidentədir. Ölkənin kənd təsərrüfatı nazirinə, iqtisadi inkişaf nazirinədir. Bütün dövlət qurumlarına buradan müraciət edirlər. Bizim problemimiz nədir? Demək, qardaş, dövlətimizin simişkiyə ehtiyacı olduğuna görə, yəni bizim ölkənin simişkası ölkəmizə bəs eləmədiyi üçün mən bu illəri 50 hektar günə baxan həmişəm. 50 hektar günə baxan həmişəm. Bax, xahiş edirəm, çəkin, ağzı belə çəkin. Bu üzlə çəkin. Çəkin. Bax, onu da çəkin. Bax, bu simişka qalıb yolun ortasında. Səbəb nədir? Səbəb odur ki, bax, görürsünüz, kamaz şoförü kamazı tullayıb qaçıb. Pul yoxdur verməyə. Fəhlənin günün 17 manat verən tapa bilmirəm. Bax, fəhlə də oca qalıb ortalıqda. Özüm də qalmışam ortalıqda, simişka da qalıb ortalıqda. Məsələ nədir? Demək, Azərbaycandakı bu simişka şirkətləri, bunlar bilir ki, bizim bu simişkanın xarici bazarı yoxdur. Xarici bazarı yoxdur. Biz onsuz da məcbur qalıb bu simişkanı bunlara satacağıq. İndi o müəyyənləri istisna olmaq şərtilə bunlar birləşiblər, bu simişka zavodları. Bunlar andı çiflərimi bilmirəm, söhüş şöflərimi bilmirəm. Bir yerə söz qoyublar ki, cəmaatın malını almayaq. Səbəb də nədir? Səbəb də odur ki, malın qiymətin yendirmək üçün mal qalsın əlimizdə aparaq verək bunlara qəpik quruşa. Bax, bu günləri bizim bu malı görürsünüz, bax bu malı. Bu malı aparıb hər bir şirkət bunun bir kilosunu istehsal edəndə 10 manat pul qazanır. Bugün bu malı bizdən 1 manat 50 qəpiyə almırlar. Bax, bu malı bizdən 1 manat 50 qəpiyə almırlar. Bax, indi bunun içində mən neyinirəm? Bunu mən nəyəymişəm? Bax, bunun içinə zibir, bunu mən nəymişəm? Mən gedim oğurluq eləyim, oğraşdıq eləyim, nə qayrım mən? Bax, halal yolla əymişik, bəyənmişik qardaş, malımızı almırlar. Gedim Nataşadan, Saşadan, Rustam bunu 3 manat alırlar. Bax, bu malı 3 manat alırlar. Biz də yalvarıb 1 manat 50 qəpi almırlar. Niyə? Bizi məhv eləmək üçün xarici bazarı yoxdur bunun. Bilir ki, 5000 ton, 3000 ton cəmaatın əlində nə mal varsa, məcbur qalacaq, laf bunu 50 qəpi olsa bunlara verəcək. İndi Azərbaycanda hansı istehsalda 800% xeyir var? Bunlar bizim pulumuzla harınlayıb. Jennifer Lopez, nə bilim, o AST Telman gətirmiş deyə bir qız oxumağa. Sabastad ama mey adında böyle Şakiran'ız adı. Bunlar onu okudurlar bizim pullarına kardeş. Malımızı da almırlar. Bak bizim 5 yıldan bir, 3 yıldan bir başımıza böyle bir onasırlar. İndiye kadar patron şirketi malımızı alırdı. İndi diğer patron şirketinden var mı? 1000 ton artık mal var, mal alabilir. Bak kalmış ortalıkta. Deli kimi, bambulu kimi. Bak ehmiş, 6 ay ben zulüm çekerim buna. Bunun mayası 1 manattı. 50 kapı bundan bize çörek kalır. Ama onlar bizden bu malı alırlar, aparırlar, bir haftaya paket değiller. Onlar 800% 8 manat kilo ondan o tutur. Bu da bana 50 qəpiyə artıq pul vermir. Mal da qalıb əlimizdə. Mən bütün dövlət qurumunu xahiş edirəm. Kənd təsərrüfatı nazirliyinə xahiş edirəm ki, Kənd təsərrüfatı nazirliyində hər bir məhsulun öz qiyməti var. Taxılın, simişkanın, arpanın və hər bir şeyin, günə baxanın, pambığın. Xahiş edirəm mən İnam Kərimovdan. O hansı şöbədirsə bir bu şəhərə bir nəzarət yetsinlər də. Və belə bir yabırsır var yaxşı. Dərdim insan nə qədər şikayət edir. Mənim ujet sahibkarlıq yadımdan çıxır. Mən ancaq su, torpaq, nə bilim, o bu indi də simişka. Belə bir yabırsılıq olar. Bəs bunların vicdanı hardadır? Gəlib Rusdan 3 manat aldığı simişkanı bizdən 1 manat 50 qəpiyə alır. Bax, cəmaat yazıqdır. Ha? Nə qarşısın, indi prezident gəlsə bu simişkinə də maraqlansın. Ya prezident yazıq Azərbaycanın sabitliyini qorusun, bu xalqın inkişafını sügeyə günü çalışır. Bizim yaxşı yaşam. Prezident sahibkara dəstək verir qardaş. Belə xırda ünsürlər də, belə xırda ünsürlər də bizim başımız oynasır. Bu qədər haqsızlıq olar, bu qədər ədalətsizlik olar. Və işləyirik də 7 ay biz İraq böyüklərimizdə eşək kimi nökərçilik eləyirik. 50 qəpik qazanırıq bir kilo ilə. Bunlar da bizdən Allah parır, paket deyir bir həftədən sonra qardaş. Kilo ilə 8 manat pul qazanır. Bana 50 qəpik artıq versin, malı götürmürlər, ümumiyyətcə. Malı götürmürlər. Səbəb nədir? Səbəb nə deyirlər götürmürlər? Qardaş, səbəb odur ki, bunlar 5-6 nəfər şirkət.
Yani bizim eşitliğimize göre fark da bu de. Çünkü her bir mehsul pisilendi kardeş, onun alası geldi. Ne kadar da bunlar gelirdi. Şimdi bunlar fikirleşirler ki, bunun harici pazarı yoktu usta. Biz bunlardan başka da malı alan yoktu. Çünkü istihsal bunlardadır. Biz mecbur olup bunları verecek. Bunlar da bizim bu vaziyetimizden, bu çaresizliğimizden istifade edilir kardeş. Bunlara da nezaretiyle kurum yoktur ki. Bunu çare edersen sen o boyda kızıkmışsan ki, bala cemaata bu zulmü verirsen. Bəs biz bu şirkətlərə güvənib bunu həmişdə, qardaş, mənim ölkəmdə Simiskanın istehsal şirkəti olmasaydı, heç biz də, mən də başqa firmaya, minlərlə insan var, qardaş, minlərlə insan. İndi mən bin o insanları yığmıram, yanıma ki, yəni bəzi adamlar var da, deyər ki, bu cəmaatı qaldırır, belə xoşa gəlməyən söhbətlər. Bizim bir tane bir devletimiz var, bir devleti biz korumalı, bizim bir prezidentimiz var. Biz ona sadık olan insanlarız. Allah canını sağ eylesin. Bizi prost kardeş, bunlar bak bizi başımıza oyun açırlar. Şimdi ben bütün devlet kurumlarına xahiş edirəm. Ölkənin başında duran yekə kişilerden xahiş edirəm. Bunları çağırsa görək bunlar bizim başımıza ne oyun açır. Bu ne konsertdir bunları verir, ne istiyorlar bizden. Hem de 7 ayda zulüm çeşirdin, 50 kəpik verin, balamıza çörek yapın, gelip bankın borcundanı verin, bir de gələt edəcək, istibiş gəlməyəcək. Verəcək bir torpağda siz gedəcək ölkədən. Da bizim başka yolumuz yoktu kardeş. Çok sağ